Bu dəqiqələrdə Vətəndaş İnkişaf Partiyasının sədri Əli Əliyev və Bumerang TV-nin baş redaktoru Elçin Rəhimzadə bir qrup qara maskallar tərəfindən həbs olunduqları deyilir. Məlumatı Xural TV-nin rəhbəri Əvəz Zeynallı yayıb. Jurnalistin verdiyi məlumata görə Elçin Rəhimzadənin evində Vətəndaş İnkişaf Partiyasının qərargahında isə axtarış aparılıb. Bumeranga məxsus otaq və əşyalar dağıdılıb, amma Əli Əliyevin otağına toxunulmayıb.